Azərbaycan, Türkiyə və Gürcüstan arasında əməkdaşlıq təkcə strateji əhəmiyyət kəsb etmir. Üç ölkə ittifaq səviyyəsinə yüksəlib. Bunu Azərbaycanın Xaricilər Naziri Elman Məmmədyarov Tiflisdə mətbuat konfransında bildirib. Onun sözlərinə görə, Azərbaycan, Türkiyə və Gürcüstanın siyasi və iqtisadi sahələrdə ümumi mövqeləri var. Elman Məmmədyarov onu da qeyd edib ki, bugün Tiflisdə imzalanan birgə bəyannamə ilə yanaşı 2020-2022-ci illər üçün fəaliyyət planı da təsdiqlənib. Azərbaycanın təklifi ilə sənədə qida təhlükəsizliyi ilə bağlı müddəə də daxil edilib. Bu, üç tərəfli əməkdaşlıq üçün yeni element olacaq. Nazir bildirib ki, Bakı-Tiflis-Qars layihəsi yalnız bölgə üçün deyil, qlobal geostrateji əhəmiyyət də kəsb edir.